Bu dünyada uşaq qatilləri, insanların qətlinə səbəb olan insanlar əminliklə fitnə atəşi ilk növbədə elə onu yaradanları külə döndərəcək deyə bu danışıqlardan bu qənaətə gəlmək olar. Bir şeyi bu danışıqlardan əldə etməliyik ki, din adına, dində olmayıb, amma din adına əlinə silah alıb insanı qətlə yetirən əslində insanla deyil, Allahla savaşa çıxmış bir kəsdir. Ona görə Allahın yenilməz qüvvət qüdrəti qarşısında bəşər tab gətirə bilməz. Ən böyük qəhrəman insanlıqla qalib gələndir. Qılıncla, silahla, terrorla, anarxiya ilə deyil, insanlıq adına qalib gələn ən qəhrəman insandır.